Göygöl rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan alınmış məlumatlara əsasən 10 dekabr saat 15 radələrində Respublikanın qərb ərazilərində az buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində mülayim canub-qərb küləyi izlənilir. Radarın proqnostik məlumatlarına əsasən yaxın 2 saat ərzində Respublikanın qərb ərazilərində hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir.